Biz Euler metodu ilə tanışıq. Ona görə də riyazi qavramımızı və ondan istifadə qaydasını yoxlamaq üçün gəlin bir nümunə edək. Burada deyilir ki, diferensial tənliyi nəzərdən keçirin. X-i nəzərən Y-ın törəməsi 3 vur X çıx 2 vur Y-a bərabərdir. Y GX-a bərabərdir və həlli diferensial tənliyə gedir. Burada ilkin şərt G 0-ın K-ya bərabər olmağıdır. K sabitdir. Euler metodu X-ın 0 qiymətindən başlayır. Birinci addımda G2 təxminən 4.5-ə bərabərdir. K-nın qiymətini tapın. Burada ilkin şərtə görə x-ın 0 qiyməti ilə başlayacağıq. Y k-ya bərabərdir. Biz birinci addıma görə Euler metodundan istifadə edəcəyik. Birinci 0-dan 1-ə, sonra 0-dan 2-yə keçəcəyik. Təxminən 4.5-dir. Beləliklə, k-dan başladığımızı nəzərə alsaq, g2-nin təxminən 4.5 olmağı üçün k-nın nə olduğunu tapmalıyıq. Videonu dayandırın və özünüz tapmağa çalışın. Güman edirəm ki, siz bunu özünüz başa düşməyə çalışmışsınız. İndi birlikdə edə bilərik. Euler metodu ilə bağlı ilk videoda etdiyimi edəcəyəm. İndi kiçik bir cədvəl çəkəcəyəm. Bundan daha düz xətt çəkə bilərdim. Tam olmadı, amma işimizi görəcək. Bu sütun X olsun. Y üçün biraz ara buraxıram. Burada bəzi hesablamalar edəcəyəm, sonra dy böl dx. Birinci şərtimizdən başlaya bilərik. X 0-a bərabər olanda y k-ya bərabər olur. Bu nöqtədə törməmiz nə olacaq? Dy böl dx 3 vur x çıx 2 vur y-a bərabərdir. Burada o 3 vur 0 çıx 2 vur k-ya, mənfi 2 k-ya bərabər olur. Növbəti addıma keçə bilərik. Bizim birinci addımımız var və hər addımda x-i bir-bir artıracağıq. İndi də bir olacaq. Yeni y-ımız nə olacaq? Əgər x-i bir vahid artırırıqsa, bucaq əmsalımız mənfi k-dır. Bu deməkdir ki, biz y-ı mənfi 2k qədər artırırıq. Mənfi 2k. K üstə gəl mənfi 2k, mənfi k-ya bərabərdir. Bizim təxminimiz Euler metodu ilə mənfi k verir. Bu nöqtədə bucaq əmsalımız nə olacaq? Mənfi k bucaq əmsalımız 3 vur x, x 1-dir. Çıx 2 vur y, mənfi k-dır. Bu da 3 üstə gəl 2 vur k-ya bərabər olacaq. İndi bir addım daha atacağıq. 1 bizim addımlarımızın sayıdır. Bu 2 olacaq. İndi bizi maraqlandıran budur. Elə deyilmi? Biz G2-ni tapmağa çalışırıq. K 2 olanda Y üçün təxminimiz nə verir? Biz nəyisə K ilə ifadə etməliyik. Ancaq o 4.5 olacaq və biz K-nı tapmaq üçün ondan istifadə edirik. Nə olacaq? Əgər X-i 1 vahid artırsaq, Y-ımızı 1 vur 3 üstə gəl 2 vur k qədər artırmalıyıq. 3 üstə gəl 2 vur k qədər artıracağıq. Yaxud mənfi k üstə gəl 3 üstə gəl 2k. 3 üstə gəl k olacaq. Təxminimiz 4.5-dir. Deməli 3 üstə gəl k 4.5-dir. Beləliklə, k-dan başladıq. Əgər biz 3-ü hər iki tərəfdən çıxsaq, bu onluq kəsirdi. K 1.5-ə bərabər olmalıdır və bunu yoxlaya bilərsiniz. İlkin vəziyyətə görə, G 0 1.5-dirsə, siz 1.5-i buraya qoyursunuz. Sonra burada 4.5 əldə edirsiniz.